İki ölçüdə istehsal olunan telefonlardan birinin ekranı 6.2, digər modelin ekranı isə 5.8 düyümdür. Korpusu metal çərçivəli şüşədəndir. Telefonun ön kamerası 8, arxa kamerası isə 12 megapikseldir. 64 GB daxili yaddaşa malik telefon əlavə olaraq microSD yaddaş kartını da dəstəkləyir. Mobil cihazın çəkilişi 155 gram, uzunluğu 148,9 mm, qalınlığı isə 8 mm-dir. Telefon 1,5 metr dərinlikdə yarım saat su keçirmədən işləyə bilir. Galaxy S8-in Ordu 5-in birindən etibarən satışa çıxarılacağı gözlənilir.